Çevirmə düsturlarının, deməli, ilk 40 testin izahı digər ötən videolarımızda var idi. Artıq 40'dan sona qədər olan testlerin izahı olacaq bu videoda. Baxaq 40-cı ilə suala. Deməli, 40-cı sualda kotan cins 3 pi bölü 2 plus alfa var. Baxın, bu 3 pi bölü 2 plus alfada 3 pi bölü 2 270 dərəcə elədiyindən 270 dərəcədə artıq ad dəyişəcək. Trigonometrik funksiyanın adı əksinə olaraq dəyişəcək. Deməli, kotangens isə tangensə çevriləcək. Yəni, tangens alfa yazacağım. Amma 270 plus alfanın hara düşdüyünə baxaq, hansı rübün olduğuna baxaq. 270 plus alfa 4-cü rübə düşən bir bucaq olduğu üçün artıq o rübdə də kotangens mənfidir. Deməli, mənfi tangens alfa yazacağım. Üstəcə kotangens alfa və bu da bərabərdir 5. Bizdən nə tələb edir? Bizdən tangens kvadrat alfa, kotangens kvadrat alfanı tələb etdiyi üçün mən bunu hər iki tərəfini kvadrata yüksəldirəm. Kvadrata yüksəltsək, bir-bir yazaq. Tangensin kvadratı alfa, üstəcə kotangensin kvadratı alfa və bir də bunların hasilinin iki misli. Tangens alfa vur kotangens alfa. Və bu bərabərdir 5-in kvadratı nəyə? 25-ə. Biz bilirik ki, tangens alfanı kotangens alfaya vuranda eynilik də 1 eləyir. 1-i də 2-yə vursam 2, yazıram onda nə? Tangens kvadrat alfa plus kotangens kvadrat alfa bərabərdir 25-in üstə 2 gəlinib eləyir 27. Deməli 40-cı test hansı variantı? C variantı. Baxaq 41-ci suala. 41-ci sualda tangens 80 vur tangens onu tangens 80 vur kotangens 10. Kotangens. Baxın, burada biz ne eləyə bilərik? Tangens 80-i olduğu kimi yazıram. Kotangens 80-in yerinə yazıram tangens 90 minus 80. Bu hansı ki 10 dərəcə eləyir. 90 dərəcə minus alfa birinci rübün bucağıdır. Lakin belə deyək, 90 dərəcədə ad dəyişdiyi üçün kotangens olacaq tangens. Yəni tangens 80 dərəcə vur. Tangens 80 dərəcə olacaq. Beləliklə, tangens 80 dərəcənin kvadratı. Tangens 80 dərəcənin kvadratı. Və tangens 80 dərəcənin kvadratı nə deməkdir? Deməli, əgər biz buna çevirməni tətbiq eləsək, 90 minus 10-a gətirsək, görərik ki, ad dəyişəcək, kotangens kvadratı 10. Bəs biz kotangens kvadratını haradan tapa bilərik? Tangensi bizə verib, tangens onu bizə verib A'dır. Yadda saxlayaq ki, kotangens tangensin tərsidir. Yəni tangens 10 A'dırsa, onda kotangens 10 dərəcə A'da 1'ə bərabərdir. Yəni kotangens 10 kvadratı 10 dərəcədə 1 bölünsün A kvadratı olacaq. O da hansı variantda görək var? O da B variantında var. Doğru nəticəmiz. Keçək növbəti suala baxaq. Növbəti sualda yenə tangens 25. 42-ci sualımız. Deməli, tangens 25-imiz B-yə bərabərdir. O zaman biz bilməliyik ki, kotangens 25 B-də 1 olacaq. Çünki kotangens tərsi olan funksiyadır. Bəs nə edə bilərik tangens 65-i? Baxın, tangens 65-in yerinə 90 minus 25 dərəcə yazıram. Hansı ki, bu ilə 65 verir. Vur kotangens 25. 90 dərəcədə bildiyimiz kimi ad dəyişikliyi olacaq. Baxın, 90 minus 25-də ad dəyişikliyi olacaq, yazılacaq kotangens 25 dərəcə və kotangens 25 dərəcəni vururam kotangens 25 dərəcə. Hərəsinin yerinə bir B-də bir də yaza bilərik və yaxud kvadrata yüksəldib də yaza bilərik. Kotangens kvadratı 25 dərəcədə o da bərabərdir. 1 bölünsün B-nin kvadratı. 1 bölünsün B-nin kvadratı ardadır. A variantı. Keçək baxaq 43-cü suala. 43-cü sualda nə deyir? Bunların müqayisəsi. Təbii ki, bunların hələ ki rübləri eyni olmadığından gəlin rüblərin eyniləşdirək. A-mız sinus 20 dərəcədir. Bununla saxlayıram, heç bir dəyişiklik eləməyəcəm. Baxın, B-də kosinus 75-in yerinə yazıram 90 minus 15 dərəcə. Hansı ki, bu onsuz 75 eləyir. 90 dərəcədə ad dəyişir, sinus 15-ə bərabər olur. Deməli, elə kosinus 75, sinus 15 deməkdir. C variantına gəlincə, tangens 200 dərəcə. Bəs tangens 200-ü necə birinci rübün bucağı eləyə bilərəm? Tangensi yazaram 180 dərəcə plus 20 dərəcə.
Baxın, bu tangens 20 olacaq. Lakin rübünü hesablayaq. 180 plus alfa. 180 dərəcənin üzərinə alfa gəlsən, bu hansı ki düşər 3-cü rübə. 3-cü rübdə tangensin işarəsi müsbət olduğundan elə bu müsbət tangens 20-yə bərabərdir. Gəlin müqayisə edək indi. Baxın, sinus 20 ilə biz sinus 15-i müqayisə eləsək, sinus 1-ci rübdə, baxın bu ikisini müqayisə edirəm. Sinus 1-ci rübdə artan funksiyadır. Artan funksiya olduğu üçün A-mız B-dən böyükdür. Deməli, mən yazmalıyam. A-mız B-dən böyükdür. Müqayisənin ilk mərhələsi belədir. İndi lazımdır ki, sizə tangens 20 ilə sinus 20-ni müqayisə eləyəsiniz ki, C mi böyükdür, daha A mı böyükdür. Bu 20 dərəcə 1-ci rübə düşür. 1-ci rübdə yadda saxlayın ki, həmişə tangens 20, ümumiyyətlə tangens alfa böyük olacaq sinus alfadan. Bunu bu şəkildə, qayda şəklində əzbərləyib də yaza bilərsiniz. İspatı da var. Tangens 20-ni yaza bilərsiniz. Sinus 20 böl kosinus 20. Sinus 20 dərəcə vurulsun, 1 bölünsün, kosinus 20 yaza bilərik tangensi. Baxın, bu kosinus 20 sıfırdan 1 arasında yerləşdiyindən, birinci rübdə müsbət qiymət alıb sıfırdan 1 arasında yerləşdiyindən, bu artıq 1 bölünsün kosinus 20 birdən böyük bir ədəd eləyir. Birdən böyük bir ədəd elədiyi üçün sinusdan qiyməti böyükdür. Deməli, tangens 20 sinus 20-dən böyükdür. Tangens 20 dərəcəmiz həmişə birinci rübə olduğu üçün sinus 20-dən böyükdür. Bu zaman C böyük olur. Bu da hansı variantda var? Baxın, C variantında var. Keçək baxaq digər suala. Digər sualımız 3 bucaq məsələsidir. Deyir ki, 3 bucağın bu 2 bucaq. Baxın, bir 3 bucaq çəkək. Bucaqlarını alfa, beta və birinə də qalma yazaq. 2 bucağının kosinusunun alfa ilə betanın, baxın, kosinusunun bərabərdir kökdə 3/8-ə. Sizdən tələb edir ki, 3-cü bucağın kosinusunu tapın. Yəni, kosinus qammanı tapaq. Kosinus qammamız bərabərdir. Deməli, kosinus 180 dərəcədən alfa plus betanı çıxsam, elə qammaya bərabər olar bu. Çünki 3 bucağın daxili bucaqlarının cəmi 180-dir. Yaxşı, bunu tətbiq etdi. İndi davam eləyək. Kosinus alfa plus beta. Burada da 180. Bu bizə nəyi xatırladır? Çevirmə düsturunu. Çevirmə düsturunda kosinus da ad dəyişməyəcək 180 dərəcə olduğu üçün elə kosinus alfa plus beta olacaq. Amma 180 çıxılsın alfa gedib, belə deyək də, ikinci rübə düşdüyündən ikinci rübə orada mənfidir. Kosinus alfa plus betamızın da cavabı var. Kökdə 3/8. Deməli, bunun da cavabı olacaq o zaman. Mənfi kökdə 3/8. O da hansı variantda var? 44-də D variantında var. Keçək 45-ci suala baxaq. 3 bucağın 2 bucağını, yenə də baxın, 3 bucağın 2 dənə bucağını çəkək. Alfa, beta, nə olsun fi? Alfa ilə betanın sinusu bu səfər. Kök altda 3/4-dür. 3-cü bucağın sinusunu istəyir. Sinus 180 dərəcə çıxılsın. Alfa plus betanı istəyir. Yəni sinus fi bucağını istəyir. Fi-nin sinusunu istəyir, bu deməkdir. Yaxşı, 180 dərəcədə ad dəyişməyəcək, ikinci rübə düşəcək, lakin ikinci rübdə sinus müsbət olduğu üçün sinus ilə alfa plus beta bərabərdir, yəni elə sinusun fi-si də kök altda 3/4-dür. O da harada var? 45-də Y variantında. Keçək baxaq 46-cı suala. 46-cı sualda biz bilməliyik ki, burada bucaqların bəziləri 360-dan böyük olduğu üçün biz orada bölük qalıqları götürməliyik. Gəlin, davam eləyək. Baxın, burada 750-ni 360-a bölürəm. 750-ni 360-a böləndə 2 dəfə düşəcək, 30 qalıq qalacaq. Biz artıq qalıqlardan istifadə eləyəcək. Çünki artıq bu deməkdir ki, bu çevrə ətrafında 2 tur dönür və artıq gəlir bucağın son tərəfi 30 dərəcəli bucağının üst-üstə düşür. O zaman 750-nin yerini nə yazıram? Sinus 30 dərəcə. Davam edirik üstə gəl. 945. 945 gəlin böləyək. Deməli, 360-ı. Yenə də 2 dəfə düşəcək. 720. 5, 2, 225. Aha, bu da aydındır. 225 oldu kotangens. 225 dərəcə.
Bu da bu şekilde çeşdi 1140 dərəcə. 1140 dərəcəni bölsək 360-a, bu 3 dəfə dövr eləyəcək çevrə ətrafın 1080 eləyəcək. 0, 6, bəli 60 dərəcə. O zaman bu da kosinus 60 dərəcə oldu. Keçdiyin axırıncı ifadəyə. Burada tangens mənfi 495-dir. Yadda saxlayın ki, tangens tək funksiya olduğundan mənfini önə atır. Bircə dəqiqə. Kosinus 60. Burada olacaq mənfi. 495-i 360-a bölsək, biz nə alarıq geridə? 495-i bölə 360-a. Deməli, 5, 3, 135 dərəcə. Bu da belə. Bunları açıq tərzdə yazdım ki, biləsiniz hardan necə nəyə almışam? 135 dərəcə. İndi gəlin çevirməsini aparaq. Sinus 30 dərəcədə 2-də 1 alır. Üstə gəl. Kotangens 225 dərəcəni mən necə yaza bilərəm? Kotangens 225 dərəcəni yazaram 270, çıxılsın 45 kimi. Ad dəyişər, kotangens olar tangens 45. Rüb hara düşər. 270-dən hansısa bir bucağı çıxsaq geriyə qayıdır. 3-cü rübə. Deməli, 270 çıx alfa 3-cü rübün bucağıdır. Və 3-cü rübdə kotangens müsbətdir. Deməli, kotangens 40, tangens 45-də də aldıq üçün 1. Elə bunun əvəzinə cavaba yazıram 1. Kosinus 60-da həmçinin 2-də 1 alır. 135 dərəcə, 135 dərəcə 2-ci rübün bucağıdır. Və tangens orada mənfidir. Deməli, mən bura mənfi atacağım, olacaq müsbət. 135 dərəcəni necə yazmaq olar? 180 çıx 45 kimi. Yəni, bu bərabər olur mənfi tangens 45-ə. Tangens 45-də də 1 alır. 2 mənfi də müsbət verdiyi üçün ora müsbət 1 yazıram. Cavabını hesablayaq. 1, 3 dənə 1, cavab 3. Hansı variantda var? 3, Y variantında doğru cavab var. Keçək, baxaq növbəti suala. 47-ci sualımızda nə deyir? Baxaq, tangens kvadratı 10. Baxın. Tangens kvadratı 10-un yerinə mən yaza bilərəm ki, sinus kvadratı 10 bölünsün kosinus kvadratı 10. Vurulsun. Digər tərəfi ortaq məxrəcə gətirirəm. Kosinus kvadratı 80 dərəcə. 1 minus kosinus kvadratı 80 dərəcə. Biz bilirik ki, 1-dən kosinus kvadratı 80-i çıxanda sinus kvadratı 80 eləyir. Sinus kvadratı 80 böl kosinus kvadratı 80. Burada da sinus kvadratı 10, kosinus kvadratı 10. İndi belə danışaq. Əgər burada 80-i biz 90 çıxılsın 10 kimi yazarsaq, hər ikisində çevirmə düsturu tətbiq eləsək, surət və məxrəcin hər ikisinin yanarından yazıram, çox da vaxt itirməyək, birbaşa yazaq. Deməli, sinus kvadratı 10 dərəcə, böl kosinus kvadratı 10 dərəcə, baxın, surətdə 90 minus 10-dur, orada artıq ad dəyişəcək. Və birinci rübən bucağı da müsbət eləyir, amma müsbətə ehtiyac yoxdur, kvadratdırsa, rüb, hansı rübə düşürsə düşsün, artıq müsbət cavab çıxacaq və sadəcə ad dəyişir. Kosinus kvadratı 10 dərəcə. Kosinus kvadratı 10 dərəcə. Bu da aşağıda sinus kvadratı, məxrəc 10 dərəcə. Görürsünüz ki, ixtisar gedir. Bunlar getdi, bunlar da getdi. Deməli, yerdə nə qalır? 1. Deməli, testin cavabı 47 deyim. Baxaq, 48-ci suala. 48-ci sualda çevirmə düsturlarıdır sadəcə. Baxın, 3 pi bölü 2, 270-dir. 270-in üzərinə siz bir bucaq gəlsəz, artıq, baxın, 270 həmişə buradadır. Bunu xəyalən gözünüzün qabanda canlandıra bilərsiniz. Üstünə alfa gəlirəmsə, bu gəlir 4-cü rübə düşür. Bucaq artıq 4-cü rübdə yerləşəcək. 4-cü rübdə kotangensin işarəsi mənfidir. Oxların çünki biri müsbət, biri mənfidir. O zaman mənfi eləməlidir və kotangens tangens olacaq, çünki 270 dərəcədir. Mənfi tangens alfa. Vurulsun. Pi minus alfa. Pi də ad dəyişməyəcək. Kotangens olacaq, çünki pi 180 dərəcə deməkdir. 180 çıx alfa. Baxın, 180 buradır. 180 çıx alfa 2-ci rübdədir. 2-ci rübdə oxun biri müsbət, biri mənfi olduğu üçün işarə artıq mənfi olacaq. Pi bölü 2 plus alfa. 90 plus alfa. Sinus pi bölü 2 minus alfa plus alfa da. Sinus pi bölü 2 90'dı biz bilirik. 90 üstə gəl alfa 2-ci rübə düşür. Və 2-ci rübdə sinus müsbətdir. Müsbət olduğu üçün elə müsbət kosinus alfa yazacağım.
vurulsun. Koysunuz pi minus alfa. Pi 180 deməkdir, baxın. Koysunuz 180 çıx alfa. Koysunuz 180 dərəcədə ad dəyişmir. Elə koysunuz alfa olur. Lakin koysunuz 180 çıx alfa ikinci rübdür. Və ikinci rübdə koysunuz mənfi olduğu üçün önünə mənfi işarə atmalıyam. Bu da olacaq. Bu belə. Kotangens tangensə vuranda müsbət 1 eləyir. B variantı. Artıq 9-cu suala baxaq. 2-də 1. Tangens tək funksiyadır. Mənfini önə at. 870 dərəcə 360-dan böyükdür. Harada 360-dan böyük bucaqla rastlaşsanız, həmin trigonometrik funksiyanın cavabını tapmaq üçün 360-a bölün. 2 dəfə düşəcək 720, 0, 5, 1, 150 dərəcə. 150 dərəcənin tangensini hesablamaq üçün isə biz çevirmə düsturuna müraciət edəcəyik. İndi onu da sırayla yazacağım ki, rahat başa düşülsün. 330 dərəcədə həmçinin yenə çevirmə düsturu olacaq. Gəlin, indi tətbiq edək. Baxın, aşağılarına yazacağım. Tangens 150 nə deməkdir? 180 çıx 30 deməkdir. Ad dəyişməyəcək ilə tangens alfa olacaq. Yəni tangens 30 olacaq. Sadəcə ikinci rübə düşdüyü üçün. İkinci rübdə tangens mənfidir. Həmin mənfidə, öndəki mənfiyə vurulsa müsbət edəcək. Deməli, bunun cavabı tangens 30'dur. 2-də 1, tangens 30. Bəs 330-u necə yazmaq olar? 330-u siz yaza bilərsiniz. 360 çıx 30 kimi. Bu da eləyəcək. Tan koysunuz 30. Koysunuz 30'da da alır köküdə 3 bölü 2. Lakin 360 çıx 30 ad dəyişməyəcək. Koysunuz 30 olacaq. Sadəcə rüb baxaxara düşüb 4-cü rübə. 4-cü rübdə koysunuz müsbətdir. Deməli elə bu müsbət koysunuz 30 olacaq. Nikən hesablayaq. 2-də 1 vur. Tangens 30 dərəcədə kökdə 3 bölü 3 alır. Koysunuz 30 dərəcədə kökdə 3 bölü 2 alır. Kökdə 3-dər. Bununla ixtisar geçir. Qalacaq 4-də 1. Baxaq 4-də 1 arada var. C variantında var. 49-da. 50-ci suala baxaq. Baxın, əgər çevirmə düsturları kvadratla verilibsə, orada işarə təyin etməyinizə ehtiyac yoxdur. 90 dərəcə pi bölü 2 minus alfa tangens 90 dərəcədə adını dəyişir. Kotangens kvadratı alfa olur. İşarə təyin etmirəm. Pi minus alfa pi 180-dir. 180 çıx alfa adını dəyişəcək. Xeyr, burada artıq sinus kvadratı alfa olacaq. Deməli, sinus kvadratı alfa. Bundan sonra sinus 270 plus alfa. 270 dərəcədə bəli ad dəyişəcək. Olacaq kosinus kvadratı alfa. Davam eləyək. İndi baxın, sinus kvadratı alfa ilə kosinus kvadratı alfanı cəmi 1 eləyir. 1 plus kotangens kvadratı alfamız da nəyə bərabərdir? 1 böl sinus kvadratı alfa. Təbii ki, bu əsas trigonometrik endikdir. 50-də cavab B variantı. Baxaq 51-ci suala. Baxın, 51-52 suala demək olar ki, mahiyyət etibarilə eynidir. Biz burada nə edə bilərik? Burada həm mənfilər verib, həm müsbətlər verib. Əvvəlcə mən tangens 1-i. Daha sonra tangens 2-ni, yəni müsbət tangensləri bir yığım, bir qruplaşdıraq. Plus tangens 89 dərəcə. Daha sonra kotangensləri bir qruplaşdırın. Mənfi, kotangens 1 dərəcə, kotangens 2 dərəcə, kotangens 3 dərəcə. Baxın bu şəkildə. Və bunların da axırı hara gedəcək? Kotangens 89-a qədər. Kotangens 89-a qədər. Gəlin, indi bu ikisini. Əvvəlcə mən müsbətləri, tangensləri 1 yığıram. Kotangensləri 1. Davam eləyək. Yəni, 1-dən 89-a qədər nömrələm deməkdir, dərəcələr deməkdir. Burada da həmçinin. Davam eləyək. Baxın, tangens 1. Tangens 1-in yerinə mən yaza bilərəm ki, 90 çıx 89. Tangens 2-nin yerinə yaza bilərəm 90 çıx 88. Deməli, tangens 1... Həm də nə deməkdir? Kotangens 89 deməkdir. Tangens 2 həm də nə deməkdir? Kotangens 88 deməkdir. Tangens 3 kotangens 87 deməkdir. Tangens 89 nə deməkdir? Bunu yazaram 90 çıx 1. 90 dərəcə. 90 dərəcə çıx 1. Bunların hamısını çevirsək, axırı olacaq neçə? Kotangens 1-dir.
çıxsın. Kotanjins 1 dərəcə, kotanjins 2-ci mötərizəni isə olduğu kimi saxlayırsınız. Və siz artıq görürsünüz ki, burada 1-ci mötərizədəki içərisindəkilərin 3-cü mötərizənin içindəkilər tamam eyni ifadədir. Və eyni ifadəni siz bir-birindən çıxsanız nə qalar geridə? 0 qalar. Deməli, cavab B variantı. 52-ci suala gəlincə. Baxaq burada necədir. Baxın. Sinus, yenə də o eynidir, sadəcə sinusla yazıb. Sinus 1, sinus 2. Baxın, müsbət sinusları bir qruplaşdırıram. Bunlar bir yerə. Ta ki, neçə qədərdir? İndi burada 89-a qədər mən yazacağım. İndi onun səbəbini açıqlayacağım. Sinus 89-a qədər yazaq. Sinus 89-a qədər. Sonra kosinusları başlayıram. Baxın, bu aralıqda artıq nöqtələr qoyuram. Sonsuzdur. 89-a qədər davam edir. Plus. Bir də başlayacağım. Plus yox, daha doğrusu. Kosinus 1, kosinus 2, kosinus 3. Bunları kosinusları da belə deyib bir yığıram. Və mənfiləri mötərizə xaricinə çıxardım. 1 dərəcə, 2 dərəcə. Və bu davam edir. Neçəyə qədər? Kosinus 89-a qədər. İndi əgər fikir versəniz, bu da eynidir. Sadəcə burada əlavə bir sinus 90 var. Mən onu fərqləyənlə göstərim. Müsbət sinus 90 var. İndi biz əgər fikir versək diqqətli. Sinus 1, sinus 1. Elə kosinus 89 deməkdir. 90 çıx 1 yazdıq da. Sinus 1-in yerinə 90 çıx 89 yazam. Elə bu kosinus 89 alınır. Elə sinus 2-ni də kosinus 88-dən əvəz eləyə bilərik. Yəni, bunu başa salmaq istəyirəm ki, məsələn, sinus 89, kosinus 1 deməkdir. Bu mötərizə içləri artıq eyni ifadə olduğundan onlar istilak edir. Və sinus 90-da da nə ala bilər? Sinus 90-ın da cavabını artıq biz qeyd edirik. 1-ə bərabərdir və bu da C variantında var. Keçək, digər suala baxaq. 53-cü sualımız. 53-cü sualda da yenə həmçinin. Fikir verin, sadəcə biz burada çevirməni tətbiq edirik, amma hamısında kvadrat var deyə heç bir çevirmədə işarə təyin etməyəcəm. 90 plus alfada ad dəyişəcək, bəli, tangens kvadratı alfa olacaq. 180 plus alfada ad dəyişməyəcək, kosinus kvadratı alfa olacaq. 270 minus alfa ad dəyişəcək, sinus kvadratı alfa olacaq. Sinus kvadratı alfa ilə kosinus kvadratı alfanın cəmi 1-dir. 1 plus tangens kvadratı alfa da bərabərdir. 1 bölünsün kosinus kvadratı alfaya. Bu 1 bölünsün kosinus kvadratı alfa 53-də C-də var. Baxaq 54-cü suala. 54-cü sualda bir-bir qiymətlərin hesablamalısınız siz. Deməli necə? Bu sual 54. 3 kök altda 2. İndi mən bir-bir yazıram. Sinus 315 dərəcəni birinci çevirək, görək çevirmə düsturu necə tətbiq edə bilərik. 315-i mən yazaram. 360 çıx 15, 45 kimi. Hansı ki bu 315 edir. Ad dəyişmir. Sinus 45 olur. Lakin sinus 45, 360 çıx 15 4-cü rübə düşdüyündən. 4-cü rübdə 315 dərəcə 4-cü rübün bucağıdır və 4-cü rübdə sinus mənfi alır. O zaman sinus 45-in mənfi cavabı olacaq və mənfi kökdə 2 böl 2. Deməli, mən artıq onun qiymətini tapdım. Mənfi kökdə 2 böl 2 qiymətini yazıram yerinə. Plus, kosinus 60-da bəsini alır, 2-də 1 alır. Davam edirik. Bircə dəqiqə. 2-də 1 alır. Tangens 45-də 1 alır, sinus 30-da 2-də 1 alır. Hesablasaq əgər kök altda 2, kök altda 2 vuranda 2 ilir, 2 ilə gedir. Mənfi 3 üstə gəlinsin. 2-də 1 nə deməkdir? 0,5. Burada da məxrəcədə də 0,5. Yuxarı eləyir mənfi 2,5 böl 0,5. Bu səhv eləmirəmsə 5 eləyəcək cavabda. Mənfi 5 hansı variantda var? C variantında. Keçək baxaq 55-ci suala. 55-ci sualda da. Yenə həmçinin aşağıda baxın kotangens 45 1 alır. Kosinus 30-da kök altda 3 böl 2 alır. Sinus 60-da nə alır? Kök altda 3 böl 2. Bəs 405 dərəcəni necə hesablayacağım? 405 dərəcə 360-dan böyükdür. 360-a bölürəm. 360-a bölsəm nə düşər? 45. Deməli elə bu sinus 45-ə bərabərdir. Qalığı götürürüm. 45 dərəcədə də nəyə bərabərdir? Kökdə 2 böl 2-yə. Gəlin baxaq. Bu ikilər bundan gedəcək. Qalacaq 1 plus kök altda 3 böl 2 və görürsünüz ki, surətlə məxrəc artıq eyni ifadədir. Eyni ifadədirsə, testin cavabı nədir? 1. Kosinus alfa bərabərdir 5-də 4-dür.
alfamız da 0 ile pi bölü 2 arasındadır. Bize verib ki, sinus pi minus alfa. Sinus pi minus alfa, belə deyə, 180 çıx alfa deməkdir. Və 180 dərəcədə ad dəyişmədiyi üçün elə sinus alfaya bərabərdir. Və rüb də ikinci rübün bucağıdır. 180 dərəcədən alfana çıxsaq. Kosinus pi bölü 2-də isə ad dəyişəcək, sinus alfa olacaq. Bucaq da birinci rübə düşdüyü üçün o da həmçinin müsbətdir. Müsbət sinus alfa. Deməli, nəyə bərabər olduğu ifadənin cavabımız 2 sinus alfa. Bəs axı bizim əlimizdə sinus yoxdur, kosinus var. Kosinusa görə sinusu necə tapa bilərik? Bunu istəyirəm ki, düz bucaqlı üç bucaq qaydasından başa salım. Baxın, orada yazıb ki, bizə kosinus alfamız, tutaq ki, bir alfa bucağı olsun. Tutaq ki, bir alfa bucağımız olsun. Alfa bucağının kosinusu 5-də 4-dür. Kosinus alfanın 5-də 4 olmağının o deməkdir ki, kosinus alfa hansı nisbətdir? Biz bilirik ki, bitişik qat edin, hipotenuza nisbəti. Yəni, bura 4, bura 5-dir. Pifaqor teoreminə görə həll eləsək, onda belə çıxır ki, digər qat et 3 çıxır. Bəs alfa bucağının o zaman mənə sinusu lazım idi. Sinus alfa nəyə bərabərdir? Qarşıdakı qayt edin hipotenuza nisbəti, yəni 3-ün 5-ə nisbəti. Gətirib yerinə yazsaq, 2 vurulsun, 5-də 3, bu da bərabər 5-də 6. 5-də 6 da nə deməkdir? 1,2, 56-da cavab olacaq D variantı. Keçək baxaq 57-ci suala. 57-ci sualda yenə də çevirmə düsturu. Deməli, 3 pi böl 2 minus alfa, baxın, 3 pi böl 2 minus alfa 270-dir. 270 dərəcə minus alfada ad dəyişəcək, tangens olacaq. Deməli, 57-ci sualda 3 pi böl 2 minus alfa 3-cü rübə düşdüyü üçün 3-cü rübdə tangens müsbətdir, olur kotangens alfa, tangens pi minus alfa, pi plus alfa, burada ad dəyişməyəcək, tangens alfa olacaq. Pi plus alfa, 180 plus alfa 3-cü rübə düşür, orada yenə də tangens müsbətdir, elə tangens alfa yazırıq. Keçək ikinci qismə, çıxılsın. Baxın, kosinus pi bölü 2 plus alfa, pi bölü 2 90 dərəcədə adın dəyişəcək, yalnız 2-ci rübə düşdüyündən, 2-ci rübdə kosinusun işarəsi mənfidir. Mənfi olduğu üçün ortada işarə dəyişir, müsbət ad da dəyişir, sinus alfa olur. Pi plus alfa, 180 dərəcə plus alfada. Ad dəyişmir, sinus alfa olur. Rüb ara düşür, ikinci rübə, ikinci rübdə də sinus müsbətdir. Bu da sinus alfa. Gəlin baxaq davamına. Sinus alfa. Deməli, kotangens alfanı tangens alfaya vuranda 1 eləyir. Sinus alfanı sinus alfaya vursaq. Burada isə mənfidir, bir dəqiqə sinus üçüncü rübdə mənfidir. Bu olacaq mənfi sinus kvadratı alfa. Bu da bərabər olacaq kosinus kvadratı alfaya və testarda var cavab B variantında 57-də var. Sizə baxaq 58-ci suala. 58-ci sualda yenə də pi minus alfa yazıb birinci. Gəlin surəti birinci eləyək. Pi minus alfa, sinus pi minus alfada ad dəyişməyəcək. Elə sinus alfa olacaq. Birinci, biz sadəcə hansı dərəcəli yazıldığına baxırıq ki, adı dəyişir və ya dəyişmir. İkinci olaraq işarə təyin edək. Pi minus alfa düşür ikinci rübə. İkinci rübdə sinus nədir? Müsbətdir. Məni bu şəkildə də qalır. Növbəti kosinus pi bölü 2 minus, 3 pi bölü 2 minus alfada ad dəyişəcək olacaq sinus alfa və 3 pi bölü 2 minus alfa düşdüyü üçün 3-cü rübə, 3-cü rübdə kosinus mənfidir. Artıq bunun qarşısını mənfi atırım. Pi bölü 2 plus alfa ad dəyişir. Ad dəyişir, kotangens isə tangens olacaq. Amma 2-cü rübdə mənfi olduğu üçün mənfi tangens alfa olacaq. Bu da bu şəkildə. Davam edirik. 2 pi minus alfa. 2 pi minus alfa da isə 360 dərəcədə adı dəyişməyəcək, olduğu kimi qalacaq. Amma rüb neçəncü rübə düşür? Baxın, 2 pi burada. 2 pi'dən alfa çıxsan düşər 4-cü rübə. Deməli, 4-cü rübdə də tangensin işarəsi mənfidir. O zaman mənfi tangens alfa yazırım. Deməli, tangens alfalar gedəcək. Mənfi sinus kvadratı alfa qalacaq. Bu da variantlarda var. Baxaq, A variantında. Keçək, baxaq, 59-cu suala. 59-cu sualı həll eləmək üçün birinci tangensin təkliyi cüddüyünün xüsusiyyətini bilməliyik. Biz təkliyimi cüddüyü. Təbii ki, tangens tək funksiya olduğundan mənfini önə atacaq. Mənfi tangens. Baxın, 13 pi bölü 6 nə qədərdir? 390 dərəcədir. Radian dərəcəyə çevirsəm əgər. Və
Bəs 390 dərəcəni mən nə edə bilərəm? Biz dedik axı dərəcə 360-dan böyükdürsə, onu bölürəm 360 dərəcəyə. Bir dəfə düşür, qalıq neçə qalır? 30. Deməli siz qalığı götürəcəksiniz. Bu bərabərdir o zaman mənfi tangens 30-a. Tangens 30-da da nəyə bərabərdir? Kökdə 3 böl 3-ə. Baxaq bu cavablar da var. C-də var. 60-cı suala gəlincə 60-cı sualda da kotangens tək funksiyada mənfini önə atır. Mənfi kotangens 3-də 7 pi. Baxaq davamına. 3-də pi bölü 3 60 dərəcədir. 420 eləyir. Kotangens 420. 420-ni bölək 360-a. 360-a bölsəm 60 qalıq qalır. Deməli qalığı götürəcəm. 60 kotangens, kotangens 60 dərəcədə də alır. Deməli kök altında 3 bölü 3. Bu var A variantında. Bu da oldu 60-cı sualımız. Keçək 61-ə baxaq. 61-ci sualda da həmçinin bir çevirmə düsturum. Baxın, pi plus alfa. Pi-də ad dəyişməyəcək. Tangensdə elə tangens kimi də yazacaqsınız. Amma pi plus alfa, pi burdadır. Pi plus alfa düşür 3-cü rübə. 3-cü rübdə tangensin işarəsi müsbətdir. 3 pi bölü 2 adını dəyişəcəksiniz. Sinusdur, kosinus alfa yazacaqsınız. 3 pi bölü 2 270-dir. 270-in üzərinə bir alfa bucağı gəlsə, mitti bucağı, o düşəcək artıq 4-cü rübə. 4-cü rübdə də sinusun işarəsi mənfidir. Artıq mənfi qoyuram bura. Keçdik məxrəcə. Kosinus pi 180 dərəcədə adın deməli dəyişmir. Kosinus alfa olaraq saxlayırıq. Lakin pi minus alfa 2-ci rübdədir. 2-ci rübdə kosinus mənfidir. Eyni ilə 3 pi bölü 2 minus alfa. Burada da adını dəyişirik. Tangensi eləyirik. Kotangens alfa. Amma 3 pi bölü 2 minus alfa 3-cü rübdədir. Orada müsbətdir. Kosinuslar gedəcək. Baxın, tangens alfanı saxlayıram. Kotangens alfanın yerinə yazıram. 1 bölünsün tangens alfa. Və tərsinə vururam. Bu da eləyir nə? Tangens kvadratı alfa. Arda var B-də. 62 də onunla eyni tip sualdır. Eyni formada həll olunacaq. 63-ə baxaq. Deməli, 1-dən 180 dərəcəyə qədər olan dərəcələr verilib. Kosinus 180-i biz bilirik, mənfi 1-dir. İndi gəlin, belə danışaq. Bunları 1-dən 179-a qədər olan qismi qruplaşdıraq. Burada qruplaşdırmanı biz necə apara bilərik? 3 olduğu kimi saxlayıram, əmsal heç qalır. Kosinus 1-dən 180-a qədər 180 dənə dərəcə var. Biz buradan kosinus 180-ı olduğu kimi saxlayaq. Kosinus 180-ı toxunmayaq. Baxın, kosinus 1-i yazıram. Kosinus 2-ni yazıram. Bu şəkildə ta ki 90-a qədər olan bütün dərəcələri kosinusla yazacağım. Baxın, 89-a qədər. Kosinus 89-a qədər. 89-dan digər tərəfi necə yaza bilərəm? 90-ı saxlayıram, baxın, axırda bir qruplaşdıracağım. Kosinus 90-ı bilirəm dərəcə ölçüsün. Bir də kosinus 180-dadır. Kosinus 180-dadır. Gəlin, baxaq. Və 89-dan sonra 90-ı heç ayırdıq, 180-dadı ayırdıq. Daha sonra 179-un, 179 bəllidir ki, kosinus 179 nə deməkdir? Elə 180 dərəcə çıx 1 deməkdir və bu da 1-ə bərabərdir. Mənfi kosinus 1-ə. Deməli, mən 179 dərəcənin yerinə yaza bilərəm kosinus, mənfi kosinus 1 dərəcə. Daha sonra 179-dan sonra gələn 178-dir. Onun yerinə yazaram mənfi kosinus 2 dərəcə. Mənfi kosinus 2 dərəcə. Kosinus 2 dərəcə. Baxın, bu şəkildə hamısını düşsəm əgər, o zaman kosinus 1 ilə kosinus mənfi 1, kosinus 1 gedəcək. Kosinus 2 ilə kosinus 2, 89, ondan əvvələ gələn 89 ilə mənfi kosinus 89 ilə islah gedəcək. Yerdə yalnızca qalacaq kosinus 90, kosinus 180. İkisinin də dərəcə ölçüsünü bilirəm. 90 dərəcədə 0 alır, 180 dərəcədə mənfi 1 alır. Deməli, testin cavabı eləyir, mənfi 3. Burada sadəcə qruplaşdırmaq lazımdır. 180 dənən, belə deyək, dərəcədən 90 ilə 180-ı ayırırsınız, qalanlarını 2 yerə bölürsünüz. Kosinus 1, kosinus 2, kosinus 89-a qədər olan qismi olduğu kimi saxlayırsınız. Digər tərəfi çevirmə düsturu vasitəsindən bunlara gətirmək lazımdır, bu qədər. Bu da mənfi 3-də harda var, Y variantında.
Keçək baxaq 64-cü suala. 64 də onunla eyni tip bir sualdır. Baxın, 180 dənə yenə rəqəm verib. 2, deməli, sinus 1, sinus 2, sinus 90-a qədər. Yəni, belə deyək, sinus 1-i yazıram. Plus sinus 2-ni də yazıram. Ta ki, sinus 89-a kimi yazdıq. 90 dərəcəni ayrı yazıram, sinus 90-ı. Və sinus 180 da, mənfi sinus 180 da ayrı yazıram. Bunlar çünki dərəcələrini bilirəm və hesablayacağım. Geri qalan 89-dan daha sonrası. 89-dan sonra var burada sinus 91. 91 nədir? Deməli, baxın, bu sinus 1 ilə nəyə qruplaşdırıram? Mən sinus 180-dan öncə gəlir sinus 179. Sinus 179-u, mən bilirəm, bax, mənfi sinus 179-u necə yazmaq olar? Mənfi sinus 180 çıxılsın, 1 yazaram. Ad dəyişməz, rübdə gedər, ikinci rübə düşər, ikinci rübdə sinus elə olduğu işarəsini saxlayır, yəni mənfi sinus 1. Deməli, 180-dən əvvələ gələn sinus 179-un yerinə yazaram, mənfi sinus 1. Ondan əvvələ gələn 170, deməli 9, 178-in yerinə yazaram, mənfi sinus 2. Mənfi sinus 2. Bu qayda ilə, baxın, bu 91, 92, 91-i məsələn yazmaq olar nə? 180 çıxılsın, baxın, 180-dən əgər biz 89-u çıxsaq, elə 91 alırıq. Deməli, sinus 91-in yerinə 180 çıx 89 yazmaq olar. Yəni, mənfi sinus 89 olar. Son alınan burada mənfi sinus 89. Və bunların hamısı artıq görürük ki, biz islah gedir. Baxın, bu birlərdən tut, ta ki, mənfi sinus 1-ə qədər. Yerdə qalır sinus 90, sinus 180. İslah getməyən ikisi qalır. Sinus 90-ın yerinə yazıram mən 1. Sinus 180-ın yerinə 0, 2 birində 2. Bu da olacaq nə variantı, nə variantı. Yəni, sadəcə qruplaşdırmaqla həll etmək olar rahatlıqla. Keçək baxaq 65-ə. Qonşu bucaqların birinin sinusu. Baxın, qonşu bucaqları biz bilirik ki, cəmləri 180 dərəcədir. Birinin sinusu, tutaq ki, bu alfa olsun, bu beta. Sinus alfamız bərabərdir, 5-dir 2. O biri bucağın sinusunu tapın. O biri bucağın sinusu, yəni sinus betanı istəyir. Betamızı tapmaq üçün, axı biz bilirik ki, qonşu bucaqların cəmi 180 dərəcədir. O zaman betanın yerinə siz yaza bilərsiniz 180 çıx alfa. 180 çıx alfa ikinci rübə düşür. İkinci rübdə də sinus müsbətdir. 180 dərəcə çıx alfa müsbət olduğu üçün elə bu müsbət sinus alfadır. Deməli sinus beta ilə sinus alfaya bərabərdir. Bu da nəyə bərabərdir? 5-də 3-ə. Harada var 5-də 3? Y variantında var 65-ci sualda. Daha doğrusu, bu 5-də 3 deyil, bağışlayın. 5-də 2-dir. Necə dəqiqə? Aşağıdakı mən yazmışam 5-də 3. Deməli, alfa plus betamız 180-dır, qonşu bucaqdır. Sinus alfamız 5-də 2-dir. Mən 65 üçün yazım. 5-də 2. O zaman sinus 180 minus betanın yerinə yaza bilərəm sinus 180 çıx alfa. 180 çıx alfada da ad dəyişməyəcək. İkinci rübə düşür, ikinci rübdə də sinus müsbətdir. Müsbət sinus alfada, yəni 5-də 2-dir. 5-də 2-də C variantında var. İndi o 5-də 3 ilə yazdığımız ilə suala baxaq. Deyir, qonşu bucaqlardan birinin kosinusu 5-də 3-dür. Baxın, tutaq, yenə alfa, beta yazıram. Kosinus alfa bu səfər 5-də 3-dür. O biri bucağın sinusunu tapın. Sinus betanı soruşur. Baxın, sinusunda betanın yerinə nə yaza bilərik? 180 çıx alfa. Çünki qonşu bucaqların cəmi 180-dir. İndi sinusda 180 dərəcədə adı dəyişmir, elə bu sinus alfaya bərabərdir. Amma bizim əlimizdə kosinus var və biz sinusu tapmaq istəyirik. Necə hesablaya bilərik? Təbii ki, kosinusu tapmaq üçün sinus kvadratı alfa bərabərdir. 1 minus kosinus kvadratı alfa düsturundan istifadə edə bilərsiniz və yaxud düz bucaqlı üç bucaq qaydasından da yaza bilərsiniz. 25-də 16. 25-də 16-nın da kökü 5-də 4-dür. Deməli, və 180 çıx alfa ikinci rübə düşdüyü üçün ikinci rübdə müsbətdir. 5-də 4 hansı variantda var? Y variantında. Keçək, baxaq 67-ci suallardan. Birini 67-68 eynidir.
67-ci sualda gəlin ilk öncə ikini mötərizənin içinə vurum açım. Deməli sinus kvadratı 2pi topla nə? 2. Təbii ki burada bu 2 radiyandır. Eyni qayda burada kosinus kvadratı nə? 2pi çıx 2. 2pi plus 2 dərəcə. Təbii ki 360 dərəcə plus alfada birinci rübə düşürüm. Kvadrat olduğu için onsuz müsbətdir. Və ad dəyişmir. Yəni olur sinus kvadratı 2. Digəri də yenə ad dəyişmir və işarədə müsbət olacaq. Çünki başında kvadrat var. Kosinus kvadratı 2. Bunların da cəmini eləyəcək. 69-cu suala. 69-cu sualda 90 minus alfa ad dəyişəcək olacaq sinus alfa. Çünki 90 dərəcədə adı dəyişməliyik. Vur sinus alfa. Kosinus 3pi bölü 2 plus alfa 270 dərəcədə adı dəyişir. Kosinus olur sinus və rübdə ara düşürsə düşsün müsbət eləyir. Plus. Tangens 4pi plus alfa. 4pi 720 deməkdir. 720 plus alfa 720-ni 360-a böləndə ilə qalıq qalmadığı üçün. Deməli bu elə tangens 360 plus alfa deməkdir. Ad dəyişməyəcək tangens alfa olacaq. Birinci rübdə də müsbət işarə olacaq. Deməli üstə gəl. 3 tangens alfa. Vur. Kotangens pi plus alfa. Pi plus alfa 3-cü rübdədir və 3-cü rübdə kotangens müsbətdir. Bu isə kotangens alfa olacaq. Sinus kvadratları alfa görürsüz islah gedir. Bunların da hasili 1 elədiyindən cavabımız 3-ə bərabərdir. Baxıram digər suallarda artıq bu 2 sualda eyni ilə bu tipdədir. Bunları məncə yaza bilərik rahatlığının. Çünki bunların hamısı çevirmə düsturudur. Pi bölü 2, 90 plus alfa da ad dəyişəcək. Kosinus alfa olacaq. Burada da yenə ad dəyişəcək. Amma 720 olanların da 360 plus alfa kimi hesablaya bilərsiniz. Çünki o çevirən 2 tur dönməsi deməkdir. 72-ci sualımıza baxaq. 2. Kosinus kvadratı. 3 pi bölü 26. Plus kosinus kvadratı. 5 pi bölü 13. Baxın, biz buradakı kosinus kvadratı 3pi bölü 26-nı belə yaza bilərik. 2 vurulsun. Kosinus kvadratı pi bölü 2 minus 5pi bölü 13. Çünki bunlar bir-birindən çıxdıqda yenə eyni cavab alınır. Plus kosinus kvadratı 5pi bölü 13. Belə danışaq, burada 90 dərəcə minus 5pi bölü 13 yazısı var. Ad dəyişəcək burada artıq. 90 dərəcədə adını dəyişəcək eləyəcək 2 sinus kvadratı. Kvadrat olduğu üçün işarə təyin etmirəm. Qalığımız deyilir 5pi bölü 13-dür. Plus kosinus kvadratı 5pi bölü 13. Və nəhayət fikir versəniz görərsiniz ki, əsas trigonometrik eynilikdir. Bunun cavabı 1 eləyir. 1-2-nin də cavabımız 2. Bu da oldu 72-ci sualın cavabı. Keçək baxaq. Digər açıq testlərə 73-cü sual. Baxaq, 73-də uyğunluqdur. Baxın, uyğunluğu necə müəyyən edəcəksiniz? 1, 2, 3. Harda kosinus alfa alınar? C variantında alınar. Çünki sinus 90 minus alfadır. Burada artıq ad dəyişəcək. Olacaq nə? İstəyirsiniz, bir başa yazaq. 180 dərəcədə ad dəyişmir. Kosinus alfa olur. Sanki pi plus alfa. Artıq düşür 3-cü rübə. 3-cü rübdə kosinus da mənfidir, sinus da. Baxaq, 90 dərəcədə ad dəyişəcək kotangens olacaq. Tangens alfa və 90 plus alfa 2-ci rübdədir mənfidirlər. 180 dərəcədə ad dəyişmir, kotangens alfa olur. Pi plus alfa, 180 plus alfa 3-cü rübdədir müsbətdirlər. Nəhayət keçək 5pi bölü 12-yə. 90, o da 5-ə vuranda 450. 90, 450 dərəcə. 450 dərəcəni bölmək lazımdır 360-a. Qalığına qalır 90. Deməli, burada 90 çıx alfa deməkdir elə bu. 90 çıx alfa deməkdir. Kotangensin də adını dəyişdin. Tangens alfa olacaq. Gəlin baxaq işarələrinə. Deməli, birdə yazdıq S variantı kosinus alfa. Başqa kosinus alfa olan variantı yoxdur. Mənfi kosinus alfa hardadır? Bircə dəqiqə, axırıncı misal sinusla verilib. Mən onu baxıb, tam görə bilməmişəm. Sinusla verilib. 90 minus alfa. Sinus 90 çıx alfa deyilə, kosinus alfa bərabərdir. Onda bir variantda artıq bunu artır.
Mənfi kosinus alfa harda alınıb? Yalnız D-də alınıb. Bəs üçüncü də kotangens alfa harda alınıb? Burada A-da alınıb. Bu da oldu. Baxın, bu uyğunluq testlərindən biri. Keçəyə baxaq digər suala. Deməli, digər sualda, yəni 75-ci sualda F kosinus 300 verib. Minus F sinus 120 verib. Kosinus 300'ü biz bilirik ki, yaza bilərik. Kosinus 360 çıx 30, 60 və yaxud 270 plus 30 da yazmaq olar. Minus F sinus 120'ye isə yazırıq. Bərabərdir 180 çıx 60. Siz 360 dərəcədə əgər çevirmə düsturunu tətbiq eləsək, ad dəyişməyəcək. Amma rüb düşəcək 4-cü rübə və 4-cü rübdə kosinus nədir? Müsbət. Deməli, F kosinus 60-dır bu. Davam edək. Sinusda da ad dəyişməyəcək, həmçinin çıx F sinus 60. İndi bizdən nə istəyir burada? Deyir ki, baxın, bu hissə-hissə funksiyanı oxuyaq. Deyir, əgər 1 olarsa, 1 olarsa şərt nədir? X daxildi Q-yə. Əgər deyir, cavabımız rasional olarsa, onun yerinə 1 yazaq. Əgər irrasional olarsa, onun yerinə mənfi 1 yazaq. Baxaq, harada rasionaldır. Kosinus 60 dərəcədə alır nə? 2-də 1. Sinus 60 dərəcədə alır 2-3-6-da 3-2. Əgər rasionaldırsa, bizə tapışırılıb ki, rasionaldırsa 1. İrrasionaldırsa mənfi 1 yazın və beləliklə cavab neçə alın? 2. Bu da oldu 75-ci sual. Gələk 76-cı suala baxaq. Baxın, 76-cı tipdə sualı həll etmək üçün. İlk öncə, pi plus alfa. Sinus 180 dərəcədə adın dəyişməyəcək, sinus alfa olacaq. Rüb sadəcə 3-cü rübə düşdüyü üçün mənfi yazıram. Kosinus 270 plus alfa. Adın dəyişəcək, sinus alfa olacaq. 270 plus alfa 4-cü rübə düşür və 4-cü rübdə kosinusun işarəsi müsbətdir. Amma bu olacaq müsbət sinus alfa. Plus 6 sinus kubu. Plus 1. Bunlar islah gedir gördüyünüz kimi. Və bu ifadənin səndən ən böyük və ən kiçik qiymətlərini cəmin istəyir. O zaman sinusun yerinə qiymətləri yazsaq, sinusa 1 yazsaq 7 eləyəcək. Sinusa mənfi 1 yazsaq. Mənfi 5 eləyəcək. Bu da bizdən soruşur cəmin tap. Mənfi 5 ilə 7-nin cəmi. Müsbət 2 eləyər cavab 76-da. Son olaraq 78-ci sualda yazın. Bu artıq onun oxşarıdır. Təbii ki, bunu mən niyə ən böyük yəni qiymətlərini taparkən mənfi 1-1 yazdım? Çünki sinusun ala biləcəyən böyük qiymətlər mənfi 1-1 parçasındadır. Burada donsuz bunlar islah gedəcək. Yerdə bu qalır. Yenə də yerinə yazıb əvəzləyə bilərsiniz. Keçək digər suala baxaq. 7 alfa ilə 4 betanın cəmi 810-dur. İlk öncə onu deyim ki, burada 810 dərəcə 90 deməkdir. Çünki 810-u siz əgər 360-a bölsəniz, 2 dəfə düşəcək, 90-da qalıq qalacaq. Bizə də qalıq lazımdır. Yəni, 810 ilə 90 dərəcəyə bərabərdir. Bunu bilək. Yəni, 7 alfa çıxılsın 4 betamız təzə qiyməti ilə 90 dərəcədir. İndi baxaq ki, bununla bu misalın nə əlaqəsi ola bilər? Təbii ki, baxın, buradakı ədədləri, baxın, 3 alfa üstə gəl 5 beta ilə. Əgər biz çıxsaq 9 beta çıx 4 alfanı, onda biz bu ifadəni almış olarıq, yəni 90 almış olarıq. Fikir verin. Çünki bunu çıxanda, mötərəzəni açıb çıxsanız, 7 alfa çıx 4 beta alınır. O səbəbdən, əgər bu buna ekvalent isə, bu buna bərabərdirsə, o səbəbdən sinus 3 alfa plus 5 betanı buradan tapsam, 90 üstə gəlinsin, bu alınır. Deməli, 3 alfa plus 5 betanı yerinə yazıram 90 dərəcə, üstünə gəlinsin, 9 b çıxılsın 4 alfa. Və məxrəcdə olduğu kimi saxlayıram.
9B çıxılsın 4 alfa kimi. 90 dərəcədə baxırıq artıq 90'dan yazmışam sürəti. 90 dərəcədə ad dəyişəcək, sinus olacaq kosinus, amma deməli sinus olacaq kosinus 9B çıx 4 alfa. Məxrəcdə də kosinus 9B çıx 4 alfa. Və bunlar da istiqsal edir. Cavabımız qalır 1. Bu da bizim sonuncu sualımız.